Rəbb, sənin qarşına gəlirəm. Sənin huzuruna gəlirəm. Ata, sənə o qədər ehtiyacımız var ki, o qədər səninlə ünsiyyətə, sənin o çərçivəndə yeriməyə o qədər ehtiyacımız var ki, kömək elə bizə ya Rəbb. Bu yer üzərində qoy sənin ehtişamında yaşamaq üçün, sənin səsini duymaq üçün. Bəlkə də başımızın ucundasan, bəlkə də sağımızdasan, solumuzdasan, qarşımızdasan. Bəlkə də ata oturduğumuz yerdə gözlərini bizə dikmisən. Ancaq bəzən biz lal və kar oluruq ya Rəbb. Gözlərimiz qapalı olur səni görməmək üçün. Ya Rəbb bizə yardım elə, bizə kömək elə. Aydın et bizi ya Rəbb sənin o gözəlliyin açılsın səni görmək üçün. Səni duymaq üçün. Səninlə ata yol getmək üçün. O əlinin istiliyini özümüzdə hiss etmək üçün. Ata, səndən xahiş edirəm ya Rəbb. Hər birimizə sən toxun ya Rəbb. Qoy ata sənin o gözəlliyin elə axsın ki, bütün sıxıntılar, bütün təhlükələr, pis düşüncələr tamamilə həyatımızdan yox olsun. Ata, sənə ehtiyacımız var. Səninlə yaşamaq üçün, sənin duymaq üçün ehtiyacımız var. Səsimizə səs vermən üçün ehtiyacımız var. Ya Rəbb, kömək elə bizə ya Rəbb. Qoy həqiqətən də sənin o gözlərindən gələn işığı görə bilər, duya bilər, o yaşamı ala bilər. Ya Rəbb, əlimiz əlində, gözlərimiz gözlərində və sənin ata o yerişinlə birlikdə yeriyə bilər. Kömək elə ya Rəbb, hər birimizə kömək elə. Sənin köməyin olmadan biz səndə yaşaya bilmərik ya Rəbb. Şübhələri, həyatımızda olan təhlükələri bizim həyatımızdan çıxart ya Rəbb. Heç bir şübhə ata qoy bizi sənin sözündə yaşamağa uzaqlaşdıra bilməsin. Qoy sənin sözün başlıca, mərkəz bir yer olsun bizim həyatımızda. Qoy hər səhər dilimizdə, ağzımızda sənin sözünlə möhürlənsin ya Rəbb. Qoy heç kimin bizə qarşı münasibəti bizi səndən uzaqlaşdırmasın ya Rəbb. Ya Rəbb, qoy həqiqətən o qulaqlara sahib olaq ki, sənin səsini duya bilək, eşidə bilək. Necə ki, sən bizə öyrətdin bu itayətliyi. Qoy itayətli olmağı bacara bilək. Ata, sən kömək ol bizə, dayaq ol bizə ya Rəbb. Çünki biz insanıq ya Rəbb. Bu günahlı dünyada yaşayırıq. Bəzən davranışlar, bəzən gələn hücumlar bizi səndən uzaqlaşdıra bilir ya Rəbb. İtiraf edirik ya Rəbb sənin qarşında. Ancaq biz ata, o uzaqlaşmalarda deyil. Biz səninlə bir olmaq üçün istəyirik ya Rəbb. Bir ata getmək istəyirik. Sənin əlini buraxmaq istəmirik. Dünyanın hücumlarını bizdən uzaqlaşdır ya Rəbb. Ya Rəbb, qoy həqiqətən də hər sabah səninlə görüşə bilək. Hər an səninlə görüşə bilək. Hər anın dadını, tamını yaşaya bilək. Bu təması hiss edə bilək, duya bilək. Sənə şükürlər edirik ya Rəbb. Minnətdarıq sənə ya Rəbb. Halleluya. Amin.